Əncə onda nəzərinizə çatdıraq ki, kanalımız erməni dəğələri tərəfindən şikayət olunur. Bizə dəstək üçün kanalımıza abunə olub videonu bəyənib və şərh yazmağı unutmayın. Ukrayna ətrafında yaranan gərgin hərbi-siyasi vəziyyət dünyada yeni başdaşma dalğası yaradıb. Beynəlxalq təşkilatlar xəbərdarlıq edir ki, mövcud vəziyyət dəyişməyəcəyi təqdirdə bütün ərzaq və qeyri-ərzaq mallarının dəyəri nəzərə çarpanaq dərəcədə yüksələcək müharibədə əvvəllər də başlanışmada olan qəxaml neftin və təbii qazın qiymətlərini daha da artırıb. Brend neftin qiyməti 130 dollara yüksəlib ki, bu da aylıq müqayisədə 40 dollar, illik müqayisədə 65 dollar bahalışmadır. Başqa sözlə, son bir ildə neft qiymətləri 2 dəfə, son bir ayda isə 44% artıb.